gün şir, canavar, bir də tülkü ov eləyir. Şir bir dənə ceyran ovlayır. Canavar bir dənə qoyun, canavarınki də qoyundur da, yazıq, biçara qoyun. Qoyun bir də tülkü də dovşan ovlayır. Gəlirlər indi, şir deyir canavara ki, böl bunları. Canavar deyir, bölgü təbiidir də, ceyran sənin, qoyun mənim, dovşan tülkünün. Deyirlər, bunu deyən kimi gəlir, şir başını üzür, canavarın atır yerə. Başı deyir, düşür yerə. İndi baxır tülküyə, deyir, indi sən böl. Tülkü baxır, deyir ki, ceyran sizin günorta yeməyiniz, cənab alim. Axşam yeməyiniz qoyun, səhər də zavtraka, səhər yeməyinə dovşanı yeyərsiniz. Deyir, bərəkallah, əla. Nə qəşəng bölgüdür. Bu bölgünü hardan öyrəndim? Baxır, deyir, canavarın kəlləsindən.